Qonşu ölkə İranın paytaxtı Tehranda 19-cu Mirzə Şirazi küçəsinə erməni döyüşçüsü Andranik Mukarçıtyanın adı verilib. Küçəyə ad vermə mərasiminə şəhərin meri Piruz Xanaçı da qatılıb. Bundan əlavə tədbirdə deputatlar və erməni icmasının nümayəndələri də iştirak ediblər. İran mətbuatı bildirir ki, Andranik Mukarçıtyan 1980-ci ilin oktyabrında Hürrəmşəhər və Əhvaz şəhərləri arasında şah rejiminə silahlı müqavimət göstərən zaman öldürülüb. Qeyd edək ki, Tehran küçələrinə dini azlığın nümayəndələrinin adının verilməsi ilk belə hal deyil. Günay Namazova, Baku TV.